sonuncu video bağlantıdır. Dedim şok alasın qabağından da. Göstərim. Qəsir var. Orada da bu dəqiqə restorasiya işləri bitir. Amma mülkdə erməni vandalları Şuşa qalasına çox ciddi ziyan vurmuşdular. Tam bərpa olunub qala. Qala divarları əvvəlki əzamətini qaytarıb, gözəlliyini qaytarıb. Bir xidmətlər də iş başında da artıq. Gördüyünüz yuxarıdakı yerdə tar çıxıdı məşhur. Rəhməti Qarabağ Batalyonunun komandiri Tofiq Oğuz orada şəhid olub. Gördüyünüz dağın təpəsindəki dağılmış binada. Allah rəhmət eləsin cəmi bütün şəhidlərimizə. Da buradan bir daha Şuşa qalası.